Oktyobrun 31-i gün ərzində və Noyabrun 1-inə keçən gecə Ermənistan silahlı qüvvələrinin bölmələri cəphənin müxtəlif istiqamətlərində Azərbaycan ordusu bölmələrinin yerləşdiyi mövqeləri və yaşayış məntəqələrimizi müxtəlif silahlardan, o cümlədən artilleriya və raketlərdən atəşə tutub. Bu barədə məlumatı Müdafiə Nazirliyi yayıb. Döyüş əməliyyatları əsasən cəphənin Ağdərə, Ağdam, Xocavənd və Qubadlı istiqamətlərində davam edib. Ermənistan silahlı qüvvələrinə qarşı görülən cavab tədbirləri nəticəsində düşmənin şəxsi heyəti arasında Xeyli sayda itki var. Sutka ərzində cəphənin müxtəlif istiqamətlərində düşmənin xeyli sayda canlı qüvvəsi, 1 ədəd PDM, 2 ədəd BM-21 qrad yaylıma atəşləyici reaktiv sistemi, 8 ədədi müxtəlif tipli topu, 2 rabitə qülləsi, 5 ədəd avtomobil texnikası məhv edilib və sıradan çıxarılıb. Hazırda qoşunlarımız əməliyyat şəraitinə nəzarət edir.